bundan danışırıq əslində. Bax, bizdə dini verilişlər də yoxdur. Təbliğat aparmır. Ancaq Ramazan ərəfəsində biraz yüngül toxunurlar. Sanki dini təbliğ eləməkdən dinin belə deyim, marifləndirici istiqamətdə insanlara aşılanmasından ehtiyat eləyənlər var. Əvvəl biz efirə gedəndə, məsələn, deyirdilər ki, dövlət kanallarına deyirdilər, siyasətdən danışmayın. Yəni, çalışın, bax, filan kəsdə at çəkmədən tənqidiniz varsa, at çəkmədən deyin. Amma son zamanlarda, mən danışıram bir 4 il, 5 il bundan əvvəldən bugünə qədər, dindən danışmayın. Tutaq ki, ailədən danışırsan, ailənin tərbiyələnməsində, intibahında danışırsan, Çexovdan misal gəlsən, heç nə demirlər, Drayzerdən deyirsən, heç nə demirlər, bircə kəlmə deyirsən, Həzrət Əli əleyhissalam ailə haqqında belə deyib, ya Həzrət Peyğəmbərimiz belə deyib, dərhal televiziya rəhbərliyi deyirdi ki, düşürdü, verilişdən sonra ən azı deyirdi ki, dini veriliş elədiniz, getdi, bir hədis çəkmiş, niyə də olmasın, bu ehtiyatlıq nədəndir? Bax, bu sual dərin sualdır mən. Bilirsiniz, mən xatırlayıram yenə o Sovet dönəminə, ondan sonraki dönəmə. Məsələn, xatırlayıram ki, o vaxtı 4-cü günlər, cümə axşamları Azərbaycan televiziyalarında dini mövzuda bir söhbətlər olardı. Vasim Məmmədəliyev çıxış edərdi, bəzən də başqaları da çıxış edərdi. Bu da sanki bir ritual idi, elə bil həftənin 4-cü günü ayrılmış dinə. İndi İslamda belə bir adət var da, yəni adətən cümə axşamları, yəni 4-cü günlər qəbir ziyarətlər olur, dualar oxunur, Yasin oxunur. Hətta belə bir deyim var ki, həmin gün Yasin oxunursa, yaxud da kimin ruhuna Yasin tapşırılırsa, o bir həftə ərzində o qəbir əzabından azad olur və s. Yəni bir növ Sovet doktrini və ondan sonraki dönəm inersiyayla qalmışdı Azərbaycanda və qalır. Mən hesabladım ki, hələ də qalır və din üçündə bəlli bir, dediyim kimi, həftənin bir günü ayrılmışdı. Orada da bir saatlik, iki saatlik verilir. Bununla da qutarırdı. Amma bu cəmiyyət, Azərbaycan, düşünürəm ki, əhalinin bir haradasa yəqin ki, 95%-ı, bütün hallarda yəqin ki, 90%-dən yuxarıdır. Hər halda mən düşünürəm ki, 90-95%-i İslam dininə bağlı olan, İslam dininə sitayiş edən, bu dinə inanan insanlardır. Düzdür, indi bu heç o demək deyək ki, insanların hamısı belə dini çox mükəmməl bilir, elə hamısı doğrudan da qatı dindardır və yaxud da imanlıdır. Təbii ki, o Allahın bildiyi bir məsələdir. Hər halda biz fərqindəyik ki, cəmiyyətdə sekulyar hissəsi də var. Yəni, inansız olmayan hissəsi də var. Bir qədər o başqa cürə yanaşanlar da var. Amma hər halda bir müsəlman deyək ki, cəmaatıdır burada. Burada yəni, əhalinin əksəriyyəti İslam dininə bağlıdır. Yəni, məncə, bax, bilirsiniz, bugünkü əslində bax, o bayaq saydıq səbəblərin arasında mühüm səbəblərdən də biri oldu ki, İslamla bağlı ciddi milli yaxud da dövlət siyasəti biz bu illər ərzində həyata keçirtməmişik. Dövlətin bu istiqamətdə gerçək, belə samballı, akademik səviyyədə bir siyasəti olmayıb. Ona görə də, bax, görürsünüz, bəzən bir-iki nəfər dindarın adını çəkirik ki, ona insanlar daha çox inanır, güvənir, sevir və təsəvvür edin ki, o insanların birdən həyatdan getməsi nə boyda bir boşluq yaradır. Və hətta o boşluğu sabah kim dolduracaq? Ora kim girəcək? Hələ ən böyük bəli, təhlükələrdən biri, ən böyük bəlkə də risklərdən biri də odur. Və bu, ona görə başlayırdı ki, bu illər ərzində, bəli, bizdə belə savadlı, elmili din adamlarının, nə bilim, deyək ki, ruhani insanların formalaşması, yetişməsi istiqamətində məncə yetərincə düzgün siyasət aparılmadı. Və ona görə də bir növ İslama münasibət Sovet dövründən biraz sıcaq oldu. O artıq olmadı. Yox, sanki din işi üzrə dövlət komitəsi var. Nə iş görür, heç nə bilinmir. La belə Qafqaz Ruhani İdarəsi, Qafqaz Müsəlmanı Ruhani İdarəsi ancaq bayramlar ərəfəsində, mərasimlər ərəfəsində fətva verir. Yəni, insanların o gözlədiyini demək olar ki, vermir. Səbub bəy, mən bəzən yəqin ki, ictimai rəydə belə bir şey var. Bəzən düşünürsən ki, bu dini fəaliyyətlə məşğul olan istər dövlət qurumları olsun, istər o qeyri-hökumət qurumları olsun, bunlar bu ölkədə dinin təşviqi ilə, dinin düzgün təbliği ilə, yayılması ilə, himayəsi ilə deyil, sanki o sahəyə nəzarətlə məşğuldurlar.
Sanki orada bir kontrolü saxlamağa, hansısa bir nisbəti qorumağa çalışırlar. Hansısa bir faizin davasını edirlər ki, burada dindarlar bu qədər faiz olsun, onun o tərəfə keçməsin. Nə bilim, dini... Onu tənzimləmək olmur axı. Yox, məsələ də oradadır ki, bax, biz bugün ona görə, bax, indi baxın, Türkiyəyə baxın, yaxud da başqa İslam ölkələri olsun, lab İranın özü olsun. İndi nə qədər xoşumuza gəlsə də gəlməsə də İranda bir onlarla, yəqin ülamələr var, din alimləri var. Türkiyənin nə qədər var? Bəli, deyək ki, cəmiyyətin tanıdığı, inəndiyi, güvəndiyi, həm də əsərləri olan, elmi olan, belə deyək də hər halda bir sözü olan, eyni zamanda eyni şey Türkiyə üçün də. Məsələn, mən Türkiyənin, düzdür, mən o İran istiqamətinə çox da deyək ki, dinləmirəm, izləmirəm, amma deyək ki, Türkiyədəki din alimlərini, bu sahə ilə məşğul olan insanları, mütəxəssisləri, belə deyək də bu din adamlarını izləyirəm. Dinləyirəm, o qədər belə deyək, geniş bir spektr var ki, hətta orada da görürsən, bəzən fərqli məzhəblər var, fərqli yönümlər var ki, onların da hamısı eyni istiqamətli deyil. Amma bununla belə son dərəcə bir zəngin bir cəmaat var. Savadlı insanlar var, elmi insanlar var. Azadlıq polemikada səviyyəli şəkildədir. O azadlıq olduğuna görə inkişaf var, tərəqqi var. Üstəlik də belə insanlar çoxdur. Artıq o dini camiyə də ki, bir nəfərin, üç nəfərin, beş nəfərin ümidinə qalmayıb. Seçim çoxdur. Boşluq yaranmır. Ayysa, orada bir məktəb var, bir irs var. Görürsən ki, istər yaşlı nəsil olsun, istər gənc nəsil olsun, istər orta nəsil olsun, içərisində kifayət qədər sevilən, seçilən, dini bilən, dini təbliğ edən və cəmiyyətin də sevgisini, rəğbətini qazanan kifayət qədər din insanları var. Yəni, İslam alimləri var, dindarlar var, yaxud da o, siz demişkən, yeri gəlsə xütbə deyə bilən, yeri gəlsə o cəmaatla söhbət edə bilən, o dinin sirlərini, Quranın o mahiyyətini insanlara izah edən, ümumiyyətlə, İslamın mahiyyətini cəmiyyətə izah edən və həm də cəmiyyəti tərbiyə edən, cəmiyyəti bir növ o halallığa, doğru yola təşviq edən kifayət qədər böyük insanlar var, cəmaat var, alimlər var və bu da əlbəttə o cəmiyyəti mən düşünürəm ki, bugün Türkiyədəki, məsələn, biz türk insanı ilə bağlı həmişə danışırıq da, türk insanı güclüdür, ədalətlidir, azadlığın yanındadır, birdir, məsələn, xüsusilə bu son hadisələrdə. Nədən? Çünki orada dinə bağlılıq var. Çünki orada din kontrollü deyil, qəfəsdə deyil. Din insanların içindədir. Din kiminsə nəzarətində deyil, millətin, xalqın içindədir və din öz işini görür. Din daim o cəmiyyəti diri tutur. Din daim o insanları yolundan azmağa qoymur. Yəni, bax, bu çox önəmlidir. Və Azərbaycanda da mən düşünürəm ki, bugün bəzən görürsünüz nə qədər aşınmalar var, nə qədər problemlərimiz var. Düzdür, təbii ki, mən heç də hesab eləmirəm ki, biz ümumiyyətlə bu sahədə vəziyyət son dərəcə kritikdir filan. Xeyr, bu ölkədə də dindar insanlar çoxdur, bu ölkədə də din adamları var, nə mollalar var, axudlar var. Hər halda o din adamların içərisində bəzən olub mən bir neçə dəfə deyək ki, rayonlarda olanda bu yas mərasimlərində filan da açıq deyim ki, çox savadlı, çox bilikli din adamlarına rast gəlmişəm, axudlara rast gəlmişəm. Yəni, bu da var. Amma hər halda düşünürəm ki, yəni bir 10 milyonluq ölkə üçün onların sayazdır. Azdır, özə barmaqla sayılacaq. Və ona görə ki, dövlət bir daha deyirəm, bu istiqamətdə ciddi fikir verməli idi. Və əslində, bax, bugünkü hadisə özü bir daha artıq bir siqnaldır, bir şeydir ki, bu sahədə boşluq etmək olmaz. Din insanlarla, insanların içində olan bir şeydir. Bunu hansısa tapşırıqla, sifarişlə müəyyənləşdirə bilməzsən. Amma nə edə bilərsən? Sən normal insanların orada olmasına, fəaliyyətinə, çoxluğuna, şərait yaratmaqla onların cəmiyyəti sağlam saxlamasına dəstək ola bilərsən. Sən əslində orada, deyək ki, bunu sən etməsən, həmin boşluğu İran tutacaq, bir başqası tutacaq, bir başqa dini, deyək ki, yönümlü, zərərli dini, siyasi İslam gələcəkdir. Yəni, gerçək İslam olmayanda onun yerinə siyasi İslam gəlir. Və o siyasi İslam da bəli, ölkənin təhlükəsizliyini də təhdid edir, ölkənin dini dəyərlərində, milli dəyərlərində əlbəttə əslində təhlükə qarşısında qoyur. Bax, bundan qorunmağın ən doğrusu, deyək, ən böyük biclik düzlükdür.
En doğrusu olduğu için nihayet bu ülkede bir, ben bilen bizde bir İslam Üniversitesi var ama hatta ben bir defa bir oranın mezunu olmuş, müellimi olmuş bir neferle bir müsahibemiz vardı. Yani ben böyle başa düştüm ki bizim bu hatta buradaki o İslam Üniversitesi'ni kurtaran insanlar, talebeler yani de o ilahiyatçılar da böyle deyik. Onları mesela hiç vəzifələr almırlar. Məscidlərə vəzifələr təyin eləmirlər. Kimlər ki gedir İranda oxuyur, gəlir, Qumda oxuyur, gəlir, onlara vəzifə verilir. Hətta ben belə bir şeydir rast gəldim. İndi siyasi səbəblər də olmamış olmaz. İndi nə qədər Səudiyyədə oxuyanlara da vəzifə verilir. Misirdən gələnlərdə amma özümüzdə oxuyan İlahiyyat fakültəsi də var bizdə. Demək olar ki ancaq pedagoji fəaliyyət göstərirlər onlara da. Mən açığı yəni bir araşdırma aparmamışam. Orada gerçək vəziyyətin necə olduğunu bilmirəm dəqiq. Amma inandığım insanlar var, belə də obyektivliyinə əmin olduğum insanlar var və onlarla bəzən söhbətlərim olur, polemikalar olur və onların yanaşmasından belə başa düşürəm ki, siz demiş, doğrudan da bizim o universitetin hazırladığı, daha çox Azərbaycana bağlı, bu ölkəyə bağlı, bir millətə bağlı din adamları deyil, daha çox başqa ölkələrdə oxuyan, gələn insanlar önə çəkilir, məscidlərə deyək ki, axund təyin edilir. Yəni, dini istiqaməti, dini siyasəti onlar müəyyən edir. Və bu da əlbəttə, mən hesab edirəm ki, məncə bu bizim milli maraqlara, bu bizim dövlət maraqlarımıza və dini maraqlarımıza uyğun deyil. Yəni, mən hesab edirəm ki, İslam Allahın dinidir. İslamın o siyasi versiyaları bizim üçün məqbul deyil. Çünki o siyasi versiyaların içərisində o dövlətlərin baraqları var. Mütləq ora nələrsə qarışır. Amma gerçək İslamı, həqiqi İslamı təbliğ edən, təşviq edən, onu yayan insanların olması, dediyim kimi cəmiyyəti diri saxlayar, cəmiyyətin bütövlüyünü və mənəvi cəhətdən saflığını təmin edir.